İranın xarici işlər naziri Cavad Zərifin Azərbaycanla səfəri Bakı-Tehran arasında olan münasibətlərin yeni mərhələdə inkişafının göstəricisidir. Yəni Vətən müharibəsindən sonra iki ölkə arasında əlaqələr daha da inkişaf ettiriləcək. Bunu Millət vəkili Azərbaycan-İran parlamentləri arası əlaqələr üzrə işçi qrupunun üzvü Fazil Mustafa Rəali açıqlamasında bildirdi. Azad olunan ərazilərin həm bərpası istiqamətində, həm də regional və əməkdaşlığın yeni reallıqlar üzərində qurulması baxımından olduqca faydalı müzakirələri özündə ehtiva edir. Ölkə prezidentinin də onunla görüşündə Azərbaycanın mövqeyini bir daha təkrarlaması və yaxın qonşuluq siyasətinin inkişafının Azərbaycanın nə dərəcədə maraqlı olmasını göstərməsi, eyni zamanda İranın da bölgənin cüzü dövlətlərindən biri kimi bu prosesdə verə biləcəyi töhfələri xatırlatması olduqca vacib amillərdən biri idi. İran da iradə olaraq öz mövqeyini çatdırdı ki, o da bu proseslərdə konstruktiv bir yol izləmək niyyətindədir və bu istiqamətdə də bölgədə barışın, sülhün qorunması naminə müəyyən addımların atılmasında maraqlı olduğunu ifadə etdi. Bütün bunlar həm də bölgədə olan bütün dövlətlərin əməkdaşlıq kontekstində və iqtisadi maraqlar kontekstində müzakirələrin bundan sonra da faydalı məzrarada davam edəcəyini göstərir. Ona bir işarədir. Və İran kimi bir qonşu dövlətin həm Ermənistan, həm Rusiya, həm də Gürcüstanla əlaqələrinin inkişafı baxımından Azərbaycanla bu mərhələdə münasibətlərini yüksək səviyyədə qurması faydalı olacaqdır. Eyni zamanda Culfə üzərindən bir yol qovşağının da Zəngəzur dəhlizi açılandan sonra daha canlılıq qazanması İranın müəyyən dərəcədə təcrid olunma vəziyyətindən çıxmasına yardım edəcəkdir. Ona görə də bu səfər son real vəziyyəti müzakirə etmə baxımından faydalıdır və yaxın gələcəkdə bu münasibətlərdə nə qədər irəliyə məsafə qət edə biləcəyimizin şahid olacağıq. Çünki hər şey əməkdaşlıqdan, səmə münasibətdən başlayır. Keçmişdə də olan müəyyən məsələləri arxa planda saxlayıb yeni reallıqların diktə etdiyi faydalı əməkdaşlıq üzərində Ə, gələcəyimizin qurulması hər tərəfindən anlaşılmalıdır. Azərbaycan-İran münasibətləri dərind tarixi köklərə malikdir. İran Azərbaycanın müstəqilliyini 1991-ci il dekabrın 25-də tanıyıb. Diplomatik münasibətlərə isə 1992-ci il martın 12-sindən başlanılıb. 1993-cü ildə ümumilik lider Heydər Əliyevin hakimiyyətə gəldikdən sonra qonşuluq münasibətləri inkişaf etməyə başlayıb. Ulu öndər hələ 1990-1993-cü illərdə fəaliyyətini Naxçıvanda davam etdirərkən Hastanının blokadada saxladığı Naxçıvanın ehtiyaclarını təmin etmək üçün İran rəhbərliyi ilə müvafiq müzakirələr aparıb. Bu müzakirələr tərəflər arasında müxtəlif sahələrdə əməkdaşlığa dair müqavilələrin imzalanması ilə davam edib. İlk əməkdaşlıq əlaqələri iqtisadi sahədə qurulub. Heydər Əliyev 1997-ci ildə bu ölkənin neft şirkətini Şahdəniz yatağının istismarını nəzərdə tutan müqavilədə iştirak etməyə dəvət edib. Həmin il Azərbaycan-İran parlamentlər arası əlaqələr üzrə işçi qrupu fəaliyyətə başlayıb. 2003-cü ilin oktyabrında ilk dəfə prezident seçilən İlham Əliyevdə İranla Ustuq və əməkdaşlıq siyasətini davam etdirib. Təbrizdə Azərbaycanın baş konsulluğu açılıb. İranla Naxtivanə qaz kəmərlərinə çəkilişi ilə bağlı enerji əməkdaşlığına dair bəyanamə imzalanıb. 1992-ci ildən indiyə qədər iki ölkə arasında imzalanan yüzdən artıq sənədin əksəriyyəti iqtisadi münasibətləri əhatə edir. Ticarət, energetika, sənaye, tranzit və digər sahələrdə iki ölkə arasında mövcud iqtisadi münasibətlər bir-birini tamamlayır.